Salam. Bugünkü mühazirəmiz mutasiyalar, onların təsnifatı və tibbi əhəmiyyətidir. Mühazirəyə keçməzdən əvvəl əvvəlcə mühazirənin planı ilə tanış olaq. E, mutasiyaların ümumi xarakteristikası, mutasiyaların təsnifatı, gen mutasiyaları, xromatosom mutasiyaları, genom mutasiyaları və insanda poliplodiya haqqında bugünkü e, müzakirələrimiz olacaq. E, əvvəlcə onu qeyd etdim ki, mutasiyalar Xromosomlarda və genlərdə baş verən davamlı kəmiyyət və keyfiyyət dəyişiklikləridir. Spontan diskret dəyişiklikdir, yəni nəslədən nəslə ötürülür və müxtəlif tipləri vardır. Mutasiyalar orqanizmlərin həm daxili, həm də ki xarici əlamətlərinə təsir edib onları dəyişə bilər. Deməli bundan əlavə hansı əlamətlərin əsas götürülməsindən aslı olaraq mutasiyalar müxtəlif tiplər üzrə təsnif oluna bilər. Mutasiyaların təsnifatına daha çox istifadə edilən bölyüq isə spontan mutasiya, induktiv mutasiya, somatik və generativ mutasiya, nüvə, plazmatik mutasiya, gen, xromosom, genom mutasiyaları, missens, nonsens, silent, sonra regulator və dinamik mutasiyalardır. Məsələn, spontan mutasiyalar dəyəndə nə başa düşülür? Spontan mutasiyalar təbiətdə öz-özünə yaranır və hər hansı spesifik amilin təsiri ilə əlaqədar deyil. Onlar mühitin mutasiya təzyiqi adlanan daxili və xarici amillərin təsirindən asılıdır. DNT-nin replikasiyasına, reparasiyasına nəzarət edən fermentlərin səhvi nəticəsində yaranır və insanda spontan mutasiyalar çox yüksəkdir. Mutasiya intensivliyinin həddindən artıq fərqli olmasının mexanizmi isə hələ tam aydın deyil. Əmələ gəlmə səbəblərinə görə spontan mutasiyalar 2 qrupa ayrılır. Eksogen, yəni təbiəti radiasiyanın, eksperimental temperaturun, bir də eyni zamanda endogen, yəni orqanizmdə öz-özünə yaranan və mutogen effektə malik kimyavi birləşmələrin metabolitlərinin təsirindən. Sonra replikasiya, reparasiya və rekombinasiya proseslərində baş verən səhvlər, mobil genetik elementlərin transpozisiyası və s. Bunlar hamısı spontan mutasiyalara aiddir. İnduktiv mutasiya nədir? İnduktiv mutasiyalar genomun irsən ötürülən dəyişkənlikləridir. Yəni induktiv mutasiyalar süni şəraitdə və ya əlverişli olmayan müddətdə daxili və xarici mutagen amillərin təsiri nəticəsində yaranır. Bu mutasiyalar əksər hallarda hüceyrələrin kosmik radiasiya, kimyəvi maddələrə qarşı həssaslığının artmasına səbəb olur. İnsanın kosmosa çıxışı, azon qatında bir sıra dəliklərin yaranması indükktiv mutasiyaların patoloji təsirlərini gücləndirmişdir. Mutogenlərin 3 qrupa ayrıldığıdır. Fiziki, kimya və bioloji. Bunlara deməli uyğun olaraq müxtəlif deməli birləşmələr, travmalar, zəhərlər, qazlar və müxtəlif kimyavi birləşmələr, xəstəlik törədici bakteriyalar və viruslar aiddir. Mutagenlər insana təsir etdikdə indüktiv mutasiyalar yaranır. Yəni mutagenlərin təsirindən hüceyrə, orqan və orqanizm səviyyələrində genetik mexanizmlər pozulur. İndüktiv mutasiyaların tezliyi spontan mutasiyalara nisbətən daha yüksəkdir. Deməli, somatik hüceyrələrdə mutant genlərin ekspressiyası onların normal dominant allellərin hesabına baş verir. Somatik mutasiyalar dominantdırsa və cinsə ilişiklidirsə, genin ekspressiya ehtimalı çox böyükdür. Somatik mutasiyalar inkişafın ilkin mərhələlərində üzə çıxırsa, mənfi təsiri çox güclü olur. Yaşlı orqanizmlərin somatik mutasiya hüceyrələrində baş verən həmin bu mutasiyalar adətən gizli qalır. Somatik mutasiyaların yaşlı orqanizmdə üzə çıxması, çıxmaması onlarda çoxlu normal genin fəaliyyət göstərməsi ilə əlaqəlidir. Yəni mutasiyaların qatılığı yüksəkdirsə də, iki heterozigotun e, nigahından doğulmuş həmin omoziqotlardan onların üzə çıxma ehtimalı böyük olur. Somatik mutasiyalar nəslə verilmir və çox nadir hallarda isə orqanizm səviyyəsində fəsadlara gətirib çıxarır. Generativ mutasiyalar ümumiyyətcə germinal, yəni generativ mutasiyalar gametlər vasitəsilə nəsile ötürülür. Autosom dominant mutasiyalar birinci nəslə də təzahür edir. X əlik şəklində recessiv mutasiyaların təzahür imkanları bir qədər fərqlidir. Hemizigot elkən fərdlər mutant geni dişi fərtdən alır və bu halda fenotipdə genin təzahürü qaçılmaz olur. Heterozigot vəziyyətdə autosom dominant mutasiyalar hər iki cinsin gametlərində bir neçə nəsil boyunca gizli qala bilər. Bundan əlavə də hüceyrədə yerləşməsinə görə nüvə və sitoplazmatik mutasiyalara ayrılır. Plazmatik mutasiyalar mitoxondriyalarda olan plazmogenlərin mutasiyası nəticəsində yaranır və belə mutasiyalar ana xətti ilə irsən ötürülür. DNT-nin iştiraki ilə baş verən proseslərə gəldikdə bunlara replikasiya DNT-nin ikiləşməsi, yəni sintezi, reparasiya, DNT-nin özünü bərpa etməsi, transkripsiya, DNT matrisində RNT-nin sintezi, sinapsis, iki qramatidli homolojiq kromosom cütlərinin konyugasiyası və bivalentlərin əmələ gəlməsi, rekombinasiya, DNT molekulları arasında sahələrin mübadiləsi və mutasiyaları göstərən proseslərin hər birisində baş verir. Eyni zamanda mutasiya genin hər hansı bir nöqtəsində və ya e, saytdə baş verə bilər. Yəni başlanğıc normal əlamətin dəyişilmiş e, anormal əlamətə çevrilməsinə səbəb olan mutasiyalar düzünə mutasiyalardır. Eyni ehtimalla eks mutasiyalar baş verə bilər. Yəni iki mutant ə, qeyri allel gen ayrı-ayrılıqla mutant əlamət idarə edirlər. Bu mutant allellərin bir genomda qarışıq təsirdə olduqda, deməli kombaud, kombaud, yəni heterozigotlarda isə, yəni bunlar normal fenotip fenotiplər yenidən bərpə olunur. Yəni genin ilkin quruluşunda mutant qeyri-allel hesabına bərpası həqiqi, deməli reversiyalardır. Yəni bunlara aid edilir. Bundan əlavə gen mutasiyalarının qruplarına gəldikdə gen mutasiyaları özləri əsasən 3 qrupa ayrılır. 1-ci bir azot əsasının başqası ilə əvəz olunması bütün spontan gen dəyişikliklərinin 20%-ə qədərini təşkil edir. 2 Deməli, nukleotid cütlərinin sayının dəyişməsi zamanı sintez çərçivəsinin yer dəyişməsi. Üç gen daxilində ardıcıllığın dəyişməsi. Yəni triplettdə kodunda genetik yükün əsas daşıyıcıları 1 və 2-ci nukleotidlərdir. Onların əvəz olunması çox qorxuludur. Yəni 3-cü nukleotid neytraldır. Əvəz olunan kodunun mənası dəyişmir. Gen mutasiyaların formalarına gəldikdə, genin quruluşunda baş verən dəyişikliklərə görə gen mutasiyaları 6 tipi ardədilir: duplikasiya, delesiya, inversiya, tranzitsiya, transversiya və inversiya. Və bunlardan məsələn nöqtəvi mutasiyalar deyəndə nə başa düşülür? Genin quruluşunda baş verən nöqtəvi mutasiyalar DNT-də bir nukleotidin başqası ilə əvəz olunması prosesidir. Yəni tranzitsiya və transversiyanı bura misal göstərə bilərik. Nöqtəvi mutasiyaların inversiya və delesiyada aid edilir. Yəni inversiya genindəki nukleotid ardıcıllığına Müəyyən saytda üzrə, üzrə deməli bir və ya da ki bir neçə nukleotidin əlavə olunmasıdır. Delesiya gendəki nukleotid ardıcıllıqların müəyyən saytlar üzrə deməli və ya da ki bir neçə nukleotidin hətta genin kəsilməsi və ya da ki itməsi hadisəsinə deyilir. Transversiya, transversiya prosesində purin əsası pirimidinlə və ya da ki pirimidin əsası purinlə əvəz olunur. Buna əlavə, tranzitsiya nədir? Tranzitsiya prosesində bir purin əsasının başqa purinlə və bir pirimidin əsasının başqa pirimidinlə əvəz olunması prosesidir. Nəticələrinə görə gen mutasiyaları, tripletdə dəyişirilmiş nukleotidlərin təsir effektinə görə mutasiyalar özləri deməli müxtəlif cür təsnif olunur. Bunlara silent, nonsense, missense, sinonim Sonra neytral, regulator, dinamik və biokimyəvi, deməli, mutasiyalarını, gen mutasiyalarını göstərə bilərik. Gen mutasiyalarından silent mutasiya, məsələn, genlərin nukleotid ardıcıllığında bir nukleotidin əvəz olunması, amin turşunu dəyişmir və genotip, fenotipdə daha doğrusu, yeni əlamətlər təzahür etməmir. Nonsense mutasiya Kodlaşdıran hissədə nukleotidin əvəz olunması terminator kodonun yaranmasına və transleysiyanın dayanmasına səbəb olur. Missens mutasiya genlərin kodlaşdıran hissəsində nukleotidlərin əvəz olunması polipeptiddə deməli amin turşusunun əvəz olunmasına və biokimyəvi xassələrinin dəyişməsinə səbəb olur. Silent mutasiya silent mutasiyaların növlərinin 2 növə ayrılır. Deməli bunlara sinonim və neytral mutasiyalar göstərilə bilər. Sinonim mutasiya genin funksional fəal hissəsində baş verən dəyişiklik genetik kodun anadan gəlmə xassəsinin hesabına üzə çıxmır. Yəni neytral mutasiya genin funksional fəal olmayan hissəsində baş verən dəyişiklik genetik kodun anadan gəlmə xassəsinə hesabına üzə çıxmır. Bu mutasiya gen məhlu, deməli məhsulunun bioloji fəallığının və genin ekspressiyasının dəyişməsinə səbəb olmur. Silent mutasiyalarda başqa cür deyək, deməli genetik kod anadan gəlmədir. Yəni eyni bir amin turşusu bir neçə gen kodun kodlaşdıra bilər. Ona görə də kodun kodunun mənası olduğu kimi qalır və nukleotidlərin sinonim və yuxdakı əvəz olunması baş verir. Sinonim və yaxud da ki neytral mutasiyalar bir növ və yaxud da ki populyasiya səviyyəsində polimorfizm iki normal halı kimi baxıla bilər. Yəni onlar populyasiyada təbii seçmə tərəfindən eliminasiya olun olunmurlar və rastgəlmə tezliyi də çox yüksək olur. Sonra sinonim ə, mutasiyalar genlərdə nukleotidlərin ardıcıllığı dəyişsə də, onların kodlaşdırdığı zullalarda amin turşularının ardıcıllıqları dəyişmir. Sinonim mutasiyalar transkripsiya, prosessinq və deməli splicing eləcə də zonaların sintezinin sürətinə və yaxud da ki dəqiqliyinə təsir eləyir. Genlərin ekspressiyasının bütün mərhələlərinin sürətlə təsir edə bilən sinonim mutasiyalar genlərin müəyyən deməli saytlarında yerləşirlər. Sinonim mutasiyalar ən çox genin translasiya olunmayan üçüncü ucunda baş verir. Deməli, əgər tripletdə əvəz olunan neytral nukleotidin hesabına formalaşan yeni tripletd əvvəlki kodun kodunun deməli sinonimi kimi əmələ gəlirsə də, deməli burada silent mutasiya baş verir. Yəni yeni əmələ gəlmə əlamət burada formalaşmır. Məsələn, ə, valin amin turşusunun 4 Deməli, sitozin, adenin, adenin, sitozin, adenin, guanin, sitozin, adenin, deməli, sitozin və sitozin, adenin, timin tripletləri ilə kodlaşdırılır. Bu tripletlərin hər hansı birində 3-cü vəziyyətdə yerləşən nukleotidin başqa biri ilə əvəz olunması kodonun mənasını dəyişmir. Sonra neytral mutasiya genin funksional fəal olmayan hissələrində baş verərsə də Genin ekspressiyasının tənzimlənməsində ciddi əhəmiyyətə malikdir. Məlumdur ki, en e deməli enhanserlər gen e klasterlərində genlərin transkripsiya qabiliyyəti yüksəkdir. Enhanserlər genin 5 və 3 uclarında, onun hər hansı bir hissəsində eləcə də intronların daxilində ola bilər. Bundan başqa Nonsens mutasiyalardan nə demək olar ki, nonsens mutasiyalar bir tripletdə nukleotidlərin əvəz olunmasının nəticəsində formalaşır. Nonsens mutasiyalar 25% hallarda sinonim tripletlərin yaranmasına səbəb olur. Bu mutasiyaların nəticəsində 2-3% mənasız, yəni nonsens tripletlər, yəni terminator kodonlar formalaşır. Nonsens mutasiyalar 70-75% hallarda isə həqiqi gen mutasiyalarına səbəb olur. Yəni belə mutasiyaların mənbi replikasiya və reparasiya proseslərində baş verən səhvlərdir. Nonsens mutasiyalara başqa onu da qeyd etmək olar ki, DNT matrisində nukleotidlərin birinin başqa biri ilə əvəz olunması kodonda nonsistriplitlərinə nəmələ gəlməsinə səbəb olur. DNT-də adenin timinin timin, adenin timin sitozin və adenin sitozin timin nonsistriplitləri amin turşunu kodlaşdırmır. Urasil-adenin-adeninin, urasil-adenin-guaninin və urasil-guaninin-adeninin RNtdə terminasiya kod kod deməli kodlanarlarındır. Deməli, tri, e, triprofanın triptofan deməli burada urasin, guaninin, guaninin kodunun ikinci vəziyyətində guaninin nukleotidlərinin adeninə tranzitsiyası, e, deməli urasil, adenin, guaninin e, tripletinə əmələ gəlməsinə və lipid zəncirinin sintezinin vaxtından əvvəl dayanmasına səbəb olur. Struktur genlərdə nukleotidlərin əvəz olunması kodonun deməli dəyişməsi ilə gedir və missens mutasiyalarına səbəb olur. Nəticədə polipeptid zəncirdə bir amin turşusu başqası ilə əvəz olunur. Bu dəyişmənin deməli fenotipdə üzə çıxma effekti nukleotidin əvəz olunma xüsusiyyətlərindən və yerindən asılıdır. Missens mutasiyalarının klinik effekti zülal molekulunda əvəz olunan amin turşusunun yeri və biokimiyavə əhəmiyyəti ilə müəyyən olunur. Oraqvari hüceyrə anemiya hemoqrabindən fərqli olaraq dəyişilmiş hemoqrabindəki